Maliyyə bazarlarının tənzimlənməsi və fəaliyyəti haqqında yeni qanun layihəsi hazırlanır. Bu qanun bütövlükdə maliyyə segmentində bank, kapital bazarları və sığorta sisteminin təkmilləşdirilməsi və nəzarəti prinsiplərini müəyyən edəcək. Maliyyə bazarlarına Nəzarət Palatası Direktorlar Şurasının sədri Rüfət Aslanlı deyir ki, bu qanun layihəsi bank fəaliyyətinə mütərəqqi nəzarət mexanizmlərinin, xüsusilə də problemli bankların idarə olunmasını, bankların restrukturizasiyasının hüquqi əsaslarını əks etdirəcək. Eyni zamanda dəyişiklik banklara təyin olunan müvəqqəti inzibatçıların apara biləcəyi əməliyyatları dəqiq müəyyənləşdirməyə imkan verəcək. Qanunda təklif olunan əlavələr o nəzərdə tutur ki, əgər hansısa bir bank ödəmə qabiliyyətini itirərsə və yaxud kapital yetərsiz olarsa, ora regulyatorun təyin etdiyi müvəqqəti inzibatçı həmin bankın sağlam aktivini müəyyən öhdəliklə birlikdə və yaxud ayrı-ayrılıqda yerdə qalan digər banklara auksion vasitəsindən ötürə bilər, sata bilər, bu gəlmiş vəsait hesabına həmin o bankın sağlamlaşmasına nail ola bilər. Və yaxud körpü bankı deyilən bir anlayış var. Sağlam olmayan, kapital yetərsizliyi olan bankın öhdəlikləri sağlam aktivlərlə birlikdə bir körpü bankına ötürülür və həmin o bank sağlam investorlara satılır. Rüfət Aslanlı lisenziyaları geri çağırılan banklar və onların qorunan əmanətlərinin kompensasiya edilməsi məsələsinə də münasibət bildirdi. Onun sözlərinə görə bağlanan bankların müştəriləri bütün qorunan əmanətlərini geri alır. O, bank standartı müştərilərinə olan 460 milyon borcun artıq 380 milyonunun ödənildiyini də vurguladı. Hələlik isə heç bir bankın bağlanması gündəmdə deyil. Əslində, bu bankların lisenziyalarının geri çağırılması məqsəd deyildi. Bundan qabaq bank səhmdarları ilə onların yetişməyən kapitallarının bərpa edilməsi istiqamətində bir müddət iş aparıldı. Təəssüf ki, səhmdarlar bankların, deməli, malik sahib olduqları bankın müvafiq səviyyədə kapitallaşmasını təmin edə bilmədilər. Amma bir neçə banklar var idi ki, onlar da bu qrupdaydılar, kapital yetərsizliyi olan bank qrupundaydılar. O banklar kapitallarını yerinə qoydular. Palata sədri Beynəlxalq Bankın sağlamlaşdırılması məsələsinə də toxunaraq bildirdi ki, maliyyə qurumunun kapitalının daha dayanıqlı, aktivlərinin keyfiyyətini daha da yüksəltmək və sağlamlaşdırmaq üçün təkmilləşdirmə proqramı gələn ildə də davam etdiriləcək. 2017-ci il üçün bu proqram bankın menecmenti tərəfindən, onun əsas səhmdarı olan Maliyyə Nazirliyi ilə birlikdə hazırlanıb, Maliyyə Bazarının Nəzarət Palatasına təqdim olunub. Bu gün 2017-ci ildə görəcək işlərin müzakirələri davam etdirilir və biz əminik ki, bu tədbirlərin realizasiyası bizə 2017-ci ildə Beynəlxalq Bankın sağlamlaşdırılması prosesinin başa çatdırılmasını təmin edəcək. Azərbaycan bank sektorunda aparılan islahatlar barədə Dünya Bankı, Maliyyə Bazarlarına Nəzarət Palatası və İsveçrənin İqtisadi Məsələlər üzrə Dövlət Katibliyinin dəstəklədiyi Kapital Bazarlarının Müasirləşdirilməsi layihəsinin yekunlarının müzakirəsindən də danışıldı. Bu layihə kapital bazarları üzrə hüquqi və tənzimləyici bazarın təkmilləşdirməsi, qiyməti kağızların ticarəti, kapital bazarlarında mövcud olan imkanlarla bağlı şəffaflığın artırılması, potensial investorların bu imkanlara çıxışının və onlarla bağlı məlumatlılığın artırılması məqsədi daşıyan 4 komponent vasitəsilə kapital bazarlarının islahatı proqramını dəstəkləyəcək. Orxan Bədalov, Feyruz Rəhimov, CBC.